Ancaq onu bilin ki, heç vaxt belə getməyəcək. Ədalət bir gün gec-tez yerini tutacaq. Həqiqətən tutacaq ya. Vallahi bu qədər insanlar ki, şərlənib, həbs olunub, bir gün ədalət öz yerini tutacaq. Bunu görəcəksiniz. Xalqa xidmət eləmək lazımdır, hakimiyyətə yox. Cənab nazirlər gedir yolun qırağına. Cənab nazir, salam. Salam cənab nazir. Cənab nazir, selamun aleyküm. Hoş gelmişsiniz Almanya'ya. Cənab nazir, bir iki sualım var sizə. Cənab nazir. Selamun aleyküm. Hoş gelmişsiniz. Sefalar getirmişsiniz. Siz bilirsiniz ki, Azərbaycanda tutulub, şərlənib, həbs olunan jurnalist hanımlar var. Və biz bir ay, 5 gündür ki, Almanya'nın Bundeskanslerin ofisinin qarşısında aksiya keçirdik. Biz qeyd elədik ki, Azərbaycanda jurnalist hanımlar azadlığa buraxılsın, biz bu şeyləri yığışdırıb gedirik. Nə Azərbaycan medialarından ses çıxdı, nə də Azərbaycan dövlət məmurlarına. Bununla bağlı nə deyə bilərsiniz? Siz qeyd etdiyiniz məsələlər, bu qənaət ki, gəlirsiniz, sizin şəxsi qənaətinizdir və öz şəxsi qənaətinizi siz bir həqiqət kimi təqdim etməyiniz qəbul edilməzdir. Bununla bağlı Azərbaycan hüquq mühafizə orqanları tərəfindən hər hansı bir qərar qəbul olunubsa, bu qərara dair onun apellyasiya və kassasiya formasına təqdim edilməsinin ondan vecihdə onu Biz işgəncələrlə bağlı nə deyə bilərsiniz? İşgəncələrlə bağlı bu sizin mülahizənizdir. Biz bu xanımları işgəncə olunaraq orada. Yox, siz deyirsiniz yox. Məhz Misalə Seyidov tərəfindən Qadınlara qarşı siz birlikdə bunu düşünürsünüz. Həm qadınlara qarşı, həm kişilərə qarşı. Ona görə siz şəxsi mülahizənizi bunda bir fakt kimi təqdim etməyiniz qəbul edilir. Necə ittifaq bugün beynəlxalq jurnalistlər, beynəlxalq ictimaiyyət, Amnesty International hamısı təsdiq edir ki, bəli, bugün Azərbaycan Yox, üzr istəyirəm. Bax, Cənab nazir də qeyd elədi, siz şəxsi qənaətinizi Azərbaycandakı ictimai siyasi yox, mən şəxsi qənaət. Siz subyektiv yanaşır məsələyə. Özünüz Almanyada hansı statusda yaşayırsınız? Mən siyasi. Siyasi hansı? Bəli. Azərbaycanda nəyə görə getmisiniz? Bax, indi mən sizə deyim. Deyin, gəlin dinləyək bir-birimizi. Əhsən. Mən Nardaran hadisələrini, bəli, Nardaran hadisələrini. Nardaran məsələlərində hansı ölkənin xarici müdaxiləsi var idi? İndi deyəcəksiniz İranın. Ha? Yox, mən hansı ölkənin adını Siz deyəcəksiniz. Yox, siz deyəcəksiniz İranın da, bəli. Bax, bir də əzizim, mən siz... Azərbaycan Respublikasının suverenliyə müdaxilə edən kənar müdaxilələr var idi. Bu məsələni bilirsiniz yoxsa yox? Azərbaycanın suverenliyi və milli təhlükəsi hər şeydən dəyərlidir. Xarici ölkələrin mənafelərinə xidmət edən qüvvələr var. Xahiş edirəm, arxamdan keçin yəni. Xahiş edirəm. Narahat olmuyorsunuz. Siz işinizdə olun yoldaşlar. Xahiş edirəm yəni. Müzakirə edirik. Bizim vaxtımız yoxdur, sizin çox mükəmməl etdiniz. Yox, bax, üzr istəyirəm. Azərbaycan vətəndaşı olaraq, Azərbaycan vətəndaşı siz dinləmirsiniz. Mən müstəqil jurnalistəm. Müstəqil jurnalistsiniz? Bəli, müstəqil blogerəm. Yox, jurnalistlə bloger arasında fərq var. Terminologiyanı gəlin düzgün istifadə edək. Məsələn, sosial şəbəkələrə çıxırsınız, Azərbaycan cəmiyyətini yan atmağa çalışırsınız. Sizin kimi burada bir neçələri var. Yox, bax görürsünüz, siz məni şər atırsınız da. Siz deyirsiniz, sizin kimi. Yox, bu şər, üzr istəyirəm, bu şərdir. Səfir qardaş, bir dəqiqə olsun. Yox, bax, siz görürsünüz, siz insan haqlarını pozursunuz, insan hüquqlarını. Siz söz azadlığının qarşısını alırsınız. Yox. Cənab nazirlə biz görüşü bilmirik, söhbət eləyə bilmirik, gəlmişik. Nazirlə söhbət edirik. Bəli, mən də nazirlə söhbət eləyirəm. Yox, təhrif eləmə. Xeyr, yanlış eləmə. Deyində faktlara əsaslanmaq lazımdır, düzgün demək lazımdır. Xeyr, ya burada yanlışlar yoxdur. Biz bugünkü gündə Azərbaycan ictimaiyyətini çaşdırmağa cəhd etmək lazımdır. Bəs Ramiz Mehdiyevlə bağlı nə deyə bilərsiniz? Necə Ramiz Mehdiyev Əli Şərimlə bağlı şərli cəbsəlidir? Ramiz Mehdiyev Azərbaycanda müəyyən bir addımlara cəhd atırıb da qeyri-qanuni. Bəs niyə Ramiz Mehdiyev ev tutağıdır, ancaq Əli Şərimli bir günə Milli Təhlükəsizlik Nazirliyinin padvanında oturur? Niyə yoxdur? Mən sizə sual verim də niyə? Siz burada prokuror müstəbsindəsiniz yoxsa Necə olsun? Biz ədalətli qərar istəyirik də. Ədalət istintaq gedir. Hansı istintaq gedir ki, adam oturub evinin içində? İstintaqdan öncə siz qərar Yoxsa Eldar Mahmudovsun? Neçə yaşı var? Nə deyə bilərsiniz? Səhhəti və digər faktorları nəzərə alırsınız. Nəzərə almırsınız. Biz Əli Şərimli heç nəzərə almırsınız.
Əli Kərimli, Əli Kərim istintaq edir. Vallahi billahi deyirəm, cənab nazir, siz özünüz də bilirsiniz ki, Mən nazir deyiləm. cənab prezidentin köməkçisiniz, bilirik. Bəli. Vallahi bunu siz özünüz də gözəl bilirsiniz ki, Azərbaycanda insan haqları yoxdur. Bunu siz çox gözəl bilirsiniz. Düşünürsünüz mənim Nardaranda, üzr istəyirəm. Bax, mənim Nardaranda Emin Ağalarov tərəfindən, cənab nazir, Emin Ağalarov tərəfindən mənim 2 hektar 70 sot torpağım əlimdən alınıb. Yaxşı, bəli, maşallah. Necə olur sizin 100 hektarlarla yeriniz olur, mənim 2 hektar yerim olur. İndi biz hələ bilmirik də. Niyə bu günləri Qusta deputatın olandan sonra, hansısa bir nazirin olandan sonra, Beylər Eyyubovun olandan sonra mənim olmayacaq. Nardaranda gedin baxın, mülkiyyət hüququ əsasında nə qədər vətəndaş öz torpağına təhvil verir. Vallah deyirəm sənə, billah deyirəm sənə ki, Emin Ağalarov tərəfindən mənim 2 hektar 70 sot yerim əlimdən alınıb. Hansı məhkəmə? Məhkəmə işləyir. Azərbaycanda məhkəmə işləyir. Vallahi Azərbaycanda məhkəmə yoxdur. Cənab nazir. Uğurlar arzu edirəm sizə. Yox, cənab nazirin. Siz öz şəxsi mülahizənizi ən müxtəlif sahələrdə və sizin yanaşmanız da onu göstərir ki, siz çox qərəzli yanaşırsınız. Yox. Çünki adamın bir sualı ola bilər. Siz nəyinəsə razı ola bilərsiniz, nəyinəsə razı olmaya bilərsiniz. Mən siz ən müxtəlif sahələrdə şər böhtan atmaqla və öz şəxsi mülahizələrinizi burada bir həqiqət kimi təqdim edib, israrlı şəkildə dediyinizi təqdim edib kimisə inandırmaq istəyirsiniz. Bu belə deyil. Yəni əlinizdə də telefon sizə şərait də yaradıldı. Yox, siz zaten dediyiniz heç bir nə tutarlı fakt qoyursunuz ortalığa, nə əsas qoyursunuz. Niyə mənim tutarlı o da sənədlərim var, o da subutlarım var. Bir gün Azərbaycanda şərlənmiş tutulmuş, o da insanlar var. Təqdim edin. Bu sinirdir. Çox səhv, yanlış. Niyə? Mənim 2 əmmi oğlunu öldürdünüz, birini də şikəst sələsi. Bir gün Nardaranda, üzr istəyirəm, cənab nazir, bir gün Nardaranda mənim qapımda, bax bir gün mənim qapımda, bir gün post var. Niyə? Niyə də? Yox da, Nardaran hadisələri 10 il, cənab nazir, 10 il bundan qabaq Nardaran hadisələri olub, 10 ildə keçib üstündən. Hələ Nardaranda bugünkü günə qədər postlar qaldı. Milli təhlükəsizliyini, Azərbaycan Respublikasının suverenliyini təhdid edən hər bir hala qarşı ölkəmizdə hüquq mühafizə orqanları tərəfindən zəruri tədbirlər görülür. Azərbaycan Respublikasının insanlarımızın xoş bir havan yaşaması üçün dünyanın ən təhlükəsiz ölkələrindən və şəhərlərindən biri olmaq üçün bu tür negativ halların da qarşısı alınır. Hansı negativlərin qarşısı alınır? Kənar müdaxilələrin hansı Nardaranda silahlı müqavimət yaratmaq istəyən şəxslər və cəhdlər var idi. Sizə hələ gəlir. Sizə elə gəlir. Bilirsiniz nə ya? Vallahi Daxili İşlər Naziri Vilayət Eyvazov idi. Ramin Üsubov sizə yanlış məlumat verib. Bey, yox vallahi billahi siz bilirsiniz ki, Vilayət Eyvazov üzr istəyirəm. Vilayət Eyvazov siz özünüz bilirsiniz ki, Azərbaycanda ən böyük cinayətkarın yesidir. Bax Vilayət Eyvazov. Vilayət Eyvazov şəxsən mənim başıma tapançanı diriyib. Buradan atarım səni 2-ci mərtəbədən 3-cü ölümü taparlar. Bunu əgər naziri deyirsinizsə Vilayət Eyvazov Azərbaycanda olmayan Azərbaycanda Vilayət Eyvazov bircə bir dənə şeyə xidmət edir. İlham Əliyeva qutardı. Xalqa xidmət eləmir. Xalqa xidmət eləsəydi Qarabağı xilas edən prezident İlham Əliyev. Biz demirik ki, ya Qarabağı deyək kəsib yetim, o əli ayaqyalı olmayan adamların balaları müdaxilə eləməyin. Kim? Sən hardan bilirsən? Mən əskərli hərbidə olanda İlham Əliyevin oğlu Londonda keyf eləyirdi, qayf eləyirdi. Yox deyir, görmüsünüz? Müəllim nə deyir? Deyir ki, vuruşardınız. Neyi vuruşardım mən? Yox. Həddinizi keçirsiniz. Yox, biz həddimizi keçmirik. Yox. Və su istifadəniz. Sizə şərait yaradıldı. Siz yaxınlaşdınız, siz şərait yaradıldı. Buna baxmayaraq, siz şər böhtana keçirsiniz, həddinizi keçirsiniz. Azərbaycanda siyasi məhbus var. Bax, bunu siz də deyirsiniz. Beynəlxalq ictimaiyyət də deyir. Hər kəs deyir. Niyə? Niyə Azərbaycanda? Yəni, bu vaxta qədər Azərbaycanda bir siyasi məhbus yoxdur. Hə? Yox, bir dənə. Siz özünüz bilirsiniz ki, bir günləri... Siz buradaysa... Siz bilirsiniz özünüz ki, müəllim, bir gün Azərbaycanda... Yox, siz mənə boynuma işlə qoyun. Yox, siz özünüz çox gözəl bilirsiniz ki, Azərbaycanda Əli Kərimli birbaşa Rusiyanın siyasi... Siz burada siyasi oyun oynayırsınız. Xeyr, siyasətdə oyun oynamıram. Birbaşa siyasi fiqurdur. Salamı.
Ancaq onu bilin ki, heç vaxt belə getməyəcək. Ədalət bir gün geç tez yerini tutacaq. Həqiqətən tutacaq ya. Vallahi bu qədər insanlar ki şərlənib, həbs olunub, bir gün ədalət öz yerini tutacaq. Bunu görəcəksiniz. Xalqa xidmət eləmək lazımdır, hakimiyyətə yox. Sağ olun.